Bestekarları üçün Bülbül yalnız gözəl ifaçı deyildi. Həm də onların yaxın dostu, həssas qəlbli məsləhətçisi idi. Gəlin, Lenin mükafatı lauriyatı Bestekar Qara Qarayevi dinləyək. Böyük sənətkar Bülbül, Azəri bəstəkarların mehriban dostu idi. O bizim musiqimizin təbliğatçısı və cavabçısı idi. Bülbül sadə mahnıdan tutmuş, mürəkkəb simfoniya və operaya qədər bir çox əsərlərin yaranmasının təşəbbüskarıdır. Onun yüksək tələbkarlığı, həssaslığı, ən xırda noxsanlarla barışmamazlığı bizim yaradıcı işimiz üçün gözəl nümunədir. Bülbülün adı bizim tariximizin ən gözəl səhifələrində qızıl hərflərlə əbədi yazılmışdır. Yox, yara hacət sənsiz Bilirəm, sən də dedin Yox, yara hacət sənsiz Sən mənim qəlbimə hakim Sənə qul oldu könül Sən əzizsən mən üçün Mən heç əmafət sənsiz Sən əzizsən mən üçün Mən heç əmafət sənsiz Sən nizamidən əgər arxayım Moskva Böyük Teatrının baş rejissoru SSRİ xalq artisti Tumanov Bülbülün səhnə yaradıcılığını yüksək qiymətləndirir Одним из очень больших художников, которые определяли этот взлет театральной, оперной культуры, был, несомненно, замечательный певец и чудесный актер Бюль-Бюль. Его каждый выход на сцену был большим праздником для всех любителей оперного искусства. Его имя золотыми буквами вписано в историю советского театра. Но я надеюсь, что лучше меня... Интереснее меня и квалифицированнее меня о нем может рассказать замечательный наш певец, народный артист Советского Союза Иван Семенович Козловский, который с ним не раз встречался. Заслуга Бюль-Бюля заключается в том, что он, обладая мастерством, опытом и знанием, создал целую плеяду певцов, которые, по сути, несут его живой творческий облик по сей день, и, надеюсь, и надалее, на многие годы, также будут нести следующие грядущие поколения. Если бы вот эти стены, а мы сейчас говорим из здания, или находимся в здании Большого театра, 2 метра и... Начинается сцена Большого театра. Так вот, если бы эти стены могли говорить,
они бы о многом могли поведать. О тех славных именах, которые утвердили певческую традицию, которая сегодня дала такие блистательные результаты. И среди тех, кто выступал на этой сцене, множество имен достойных, перед которыми надо благодарно склонить голову, выступал и Бюль-Бюль. Yaşı olardı. Bu taxta hər şey onun adı ilə bağlıdır. Hər şey ondan əziz yadigardır. Bugün de bizim evimizde musiqi səslənir. Bu Polatdır, bizim oğlumuz, bizim bəstəkarımız. Arzu edirəm ki, o da ömrünü atası kimi yaşasın. Bülbül kimi həmişə öz doğma xalqına xidmətdə olsun. Səndən ayrı